tib elmləri doktoru Azərbaycan Tibb Universiteti Uşaq Cərrahiyyəsi Kafedrasının müdürü Ramiz Polukhov. Ramiz Polukhov müasir Azərbaycan səhiyyəsində uşaq cərrahları üzrə ən tanınmış və peşəkar mütəxəssislərdən biridir. Ramiz Şamil oğlu Polukhov 1 may 1967-ci ildə Gürcüstan Respublikasında anadan olmuşdur. Ramiz Polukhov 1984-cü ildə Azərbaycan Tibbinstitunun indiki Azərbaycan Tibb Universitetinin Pediatriya fakültəsinə daxil olmuş və 1992-ci ildə adlı təqaüdlə həmin universiteti bitirmişdir. 1992-1994-cü illərdə Azərbaycan Tibb Universitetinin Uşaq Cərrahlığı kafedrasında klinik ordinatura keçmişdir. 1994-1998-ci illərdə Uşaq Cərrahlığı kafedrasında baş laborator işləmişdir. 1998 2007-ci illərdə Azərbaycan Tibb Universiteti Uşaq Cərrahiyyəsi Kafedrasında assistent 2007-ci ildən isə doçent vəzifəsində çalışmışdır. Eyni zamanda 2010-cu ildə və 2013-cü illərdə uşaq cərrahlığı kafedrasının tədris hissə müdiri vəzifəsində çalışmışdır. 2013-2017-ci illərdə Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının Uşaq Cərrahiyyəsi şöbəsinin müdürü vəzifəsində çalışmışdır. 2017-ci ildən indiyədək Azərbaycan Tibb Universiteti Uşaq Cərrahlığı Kafedrasının müdürü vəzifəsində fəaliyyət göstərir göstərir. 2018-ci ilin iyun ayında Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının baş həkimi vəzifəsinə təyin edilmişdir. Tədris Cərrahiyyə Klinikasına rəhbərlik etdiyi illər, həmçinin COVID-19 pandemiyasının toğuyan elədiği dövrə və 44 günlük vətən müharibəsinin baş verdiyi dövrə təsadüf eləyir. Qramiz Polukhov 1999-cu ildə namizətlik dissertasiyasını 2018-ci ildə isə doktorluq dissertasiyasını müdafiə etmişdir. 2010-cu ildə Azərbaycan Tibb Universitetinin dəfsenti elmi adına layiq görülmüşdür. İndiyədək 260-dan çox elmi məqaləsi çap olunmuşdur. Ondan artıq tədris metodiki vəsaitin müəllifidir. 2003-2009-cu illərdə uşaqlarda laparoskopik cərrahiyyə, 2011-ci ildə uşaq Koloproktologiyası və endoskopik cərrahiyyə 2012-ci ildə uşaqlarda torakoskopik və robot cərrahiyyəsi 2015-ci ildə uşaq uroloqiyası və androloqiyası üzrə ixtisaslaşma kursları keçmişdir. Ramiz Polxov 40-dan artıq beynəlxalq konqreslərdə iştirak etmiş və məruzələrlə çıxış etmişdir. O eyni zamanda yaxın xarici ölkələrdə Azərbaycan şəhiyyətini təmsil edərək Təhkim cərrahlar üçün masterclasslar da həyata keçirilir. 2003-cü ildən Rusiya uşaq cərrahları assosiasiyasının və 2010-cu ildən Rusiya pediatrlar ittifaqının üzvüdür. 2008-ci ildən Azərbaycan uşaq cərrahları assosiasiyasının sədri müavinidir. Uşaq cərrahiyясinin bütün sahələri üzrə, həmçinin torakal, abdominal, neonatal cərrahiyyə, uşaq uroloqiyası və endoskopik cərrahiyyəsi üzrə xəstələrə ixtisaslaşmış cərrahi yardım göstərir. Doktor Ramiz Polukhov hazırda ATU dris cərrahiyyə klinikasında fəaliyyət göstərir. Həmçinin Azərbaycan Tibb Universitetinin Uşaq Cərahlıq Kafedrasının müdiridir.